Salam değerli həmvətənlərim, hərinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərpudar eləsin. Gecə bu vaxtı yayıma çıxmağımın özəl bir səbəbi var. Özəl deyəndə yalnız insanlıq naminə çıxıram efirə. Xahiş edirəm, şərəfi ləyaqəti olan hər kəs bu yayımı paylaşsın. Çünki bir neçə adamın həyatını xilas etmək olacaq sizin yayımı bəyənib paylaşmağınızdan. Dəyərli həmvətən, çox özəl və necə deyim, çox bir az da məxfi danışacağım bu yayımda. Sadəcə kimlərəsə mesaj vermək istəyirəm. Kimlərəsə sadəcə mesaj vermək istəyirəm və dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, sizin paylaşmağınız vacibdir. Prezident aparatında şöbə rəisi arvadını öldürməyə killer tutubdu. Prezident aparatında şöbə rəisi arvadını öldürməyə killer tutubdu. Məndən xahiş elədilər, bir neçə yerdən xahiş elədilər. Bunu hələ tam əlimizdə çox materiallar var. Xahiş elədilər ki, bezini yığmasa, elə bilin ki, necə deyərlər, bir sapıq bir qıza asqıntı olur. Deyək ki, o da deyək ki, ay əmoğla, istəmirəm türmiyə düşək, ortada böyük qan, vay şüvən olsun. Sadəcə ona deyilən ağıllı olsun. Mən də burdan ağıllı olsun deyirəm. Ağıllı olsun demək üçün bu efir açmışam və çox dəhşətli fakt deyəcəm sizə. Ayaqlarınızın altından yer qaçacaq. Biraz məxvi deyəcəm, düzdür, DTX xəbər tutacaq kimdir, nəçidir, o adam güclü adamdır, DTX-nı da bağlayacaq. Amma ki, DTX-nın ağzını yummaq olar, əlin ağının ağzını yummaq olar. İlhamın da şöbə rəisi, hər şeyə qadirdir. Amma ki, əlimdə olan videoları efirə çıxandan sonra, əlimdə olan dəhşətli faktları efirə çıxandan sonra neyiniyəcək? Buradan deyirəm o adama, işarələrini verirəm. Prezident aparatında vergilər üzrə şöbə rəisi. Bir tərəfi Ləzgi, bir tərəfi Qərbi Azərbaycanlı, özü Qərbi Azərbaycanlı. Öz arvadını öldürmək üçün killer tutur. Və killerə arvadın fahişədir, nə bilim nədir, öldür. Öldürmədiyinə görə. İnsan killer deyil, sadəcə adam tutubdur. Adam tutubdur və adamın zəif tərəfini tutub, daha demirəm orası nə tərəfidir. Arvadımı öldürməlisən, namus məsələsidir. Və o adam killer deyil, sadəcə zəif nöqtəsini tapıb, o zəif nöqtəni demirəm. Və arvadını öldürmədiyinə görə killeri zəhərləyib öldürmək istəyir. Bundan başqa, həmən şöbə rəisi, dəfələrlə böyük rütbəli, orta rütbəli polisləri və devlət məmurlarını bıçaqlatdırıb, yaralatdırıb, döydürüb Azərbaycanda. Landquruiser AA sənlənəm, Landquruiser AA sənlənəm, bir az da dərinə gedirəm, Nigarın əri sənlənəm. Onun xəstə uşağı yoxdurmu? Atmısan arvadı bir xəstə uşaqdan, niyə öldürmək istəyirsin? O xəstə uşağa kim baxacaq? Kim baxacaq? Yer açsınız deyə xod getməlisiniz, hə? Ha? Bax, mən deyirəm, əlimdə çox faktlar var, efirə vermirəm. Sənə hörmət edirəm. Kimlərinsə adını ortada beddam eləmək istəmirəm. Sənə 2 gün vaxt verirəm. 2 gün vaxt verirəm sənə. Artıq sən arvadımı öldürmədin deyə o adamı öldürmək istəyirsən. Artıq sən arvadını öldürməkdə israrlısan, yazıq deyilim o. Dəyərli vətənlərim, dəyərli soydaşım. Hətta dəhşət, bax, burada faktlar əlimdədir, hələ videolar gəlib mənə, heç onu açıb baxmamışam mən. Deməli, dəyərli həmvətənlərim, uzun sözün qısası mən çox şey deməyəcəm.
Çok şey demeyeceğim. Nicarın eri Yeraz bir tərəfi Ləzci. Prezident aparatında vergilər üzrə şöbə rəisi. AA Landgruzer. Sənin hər şeyin əlimdədir. Hansı polisi döydürmüsən? Neçə bunun üçün neçə adamların var sənin bu işə baxan? Pulundan kimləri tutursan? Kimləri türmədən azad etdirmisən belə işlər üçün? Hamısı əlimdədir. Sadəcə olaraq sənə yox, o körpə xəstə uşağa hörmət eləyərək burdan deyirəm. Sən bir də o qadının həndəvərində nə sən, nə sənin izin, tozun, nə o tutduğun killerlər. Bir dənə bu söhbətə qayıdarsan, sənin anandan əmdiyin südü burnundan tökərəm. Əlin ağıyıb sənin adamın ola bilər, pulun ola bilər. Sənin burada videoların, səs yazıların, Landgruzerin içindəki hərəkətlərin artıq məndədir. Söz vermişəm, and içmişəm. And içmişəm və söz vermişəm ki, mənə də deyiblər etmə. İki gün səbr edirəm. İki günə bu söhbət təmiz ölür və uzun illər sən bir də onların adını tutsan, sən bir də o bir neçə killerim var, bir neçə adamım var, razborşiklərim var, bir də onların adını tutsan, sən bir də hardasa çaşsan, elə şeylər qoyacam bu efrə, inan Allaha İlham Əliyev özü səni diri-diri öldürəcək. İlham Əliyev diri-diri səni yiyəcək. Elə şeylər qoyacam bu. Mən sadəcə olaraq insanlıq xatirinə, bir neçə adamın xətrinə onu yaymıram. 5 yerdən mənə video gələcək. Sən bir də o qadını öldürmək istəsən, öz arvadını. Yəni, iki arvadın var da, əvvəlki arvadını. Öldürmək istəsən. Sən bir də o killerlər niyə öldürmədin? Utanmırsan sən dünən sırağa gün zəhərləmsən. Niyə mənim arvadımı öldürmüksən? Camatı zəhərləmsən. Utanmırsan sən. Yazıq deyil o xəstəyə. Mən burada sözümü dedim. Bir də deyirəm, prezident aparatının şöbə rəisi, vergilər üzrə şöbə rəisi, AA Landgruzer. Yeraz, adını çəkmirəm, dilimin ucunda çəkmirəm özüm. Deyiblər çəkmə. DTX, bilməsələr yaxşı, biləm ki, DTX biləcək. Amma ki, bunun hər yerdə adamı var. Həll eləyəcək, söhbəti bağlayacaq, öldürəcək. Sadəcə, mənim əlimdəki videoları, səs yazıları necə öldürəcəksən sən? O səs yazılarını videolar efirə versəm, bəlkə də qusarı ayağa qaldırmaq olar. Qusarı gecə ilə ayağa qaldırmaq olar. Çaşma, ağıllı ol. O yazıq arvadın nicarı öldürmə cinən. Qaldı sənlə mənimki qalsın hakimiyyət dəyişənə. Sənlə mənimki qalsın hakimiyyət dəyişənə. Hakimiyyət dəyişən kimi sənin götündən butulka çıxmayacaq. Götündə butulka gəzəcəksən, köpək oğlu. Dəyərli vətəndaşlar, prezident aparatında o boyda şöbə rəisi vergilər üzrə arvadını öldürmək üçün adamlar tutub. O boyda şöbə rəisi neçə polisi döydürüb, neçə rəis mavini döydürüb, neçə nəfəri bıçaqlatdırıb məmurları, neçə nəfəri vurdurdurub, neçə nəfərə güllə atdırdırıb. Siz bundan xəbər tutsanız, ayağınızın altından yer qaçar. Mən burada xəbərdarlığımı elədim. Ağlı başı olsa, bu adam bilirəm tez çıxacaq da, o qara xəbər tez yayılır, o mahnı da var. Ağlı olsa, dərhal o adam mənə çıxar, peşmançılığını bildirər, bu videonu da silərəm, bir daş altdan, bir daş üstdən. Başqa türlü, elə şeylər qoyacam bura ki, hələ mənə nə gəlib, mən şoqdayam, ha, baba, görürsün, mən şoqdayam mən. Mən elə şeyləri gördüm ki, mən şoqdayam, hələ onları vermirəm etirə. Hələ deyir, bu muşduluqdur. 5 yerdən mənə video gələcək. Knopkanı bastığından video gəlir də internet əsiridir. 5 yerdən hələ daha dəhşətlisi gələcək. Bir də deyirəm, prezident aparatının vergilər üzrə şöbə rəisi. Landgruzer AA. Nömrəni də bilirəm, adını da bilirəm, soyunu da bilirəm. Artıq sənin ətrafından kifayət qədər məlumatlar da aldım sənin birbaşa oturub çörək yediyin adamlarına. Sən ölsənin nəslini donbaldıf qayraram. Sən ölsənin nəslini donbaldıf qayraram.
Əlimdə olan faktları qoysam ortaya, qüsar ayağa qalxar. Qalxmasa da İlham Əliyev səni diri-diri yiyər. Göt oğlu göt. Yeməsə də arvadının qızını lüt şəkilli hər gün qoyaram bura. Səni diri-diri yiyər. Gör nə qədər qudurublar. Prezident apara, görmüşük bunu Əlin Ağayev eləyə. Görmüşük bunu vilayət eləyə, Adil Əliyev eləyə, adamı uğurları saxlayə. Prezident aparatının vergilər üzrə şöbə rəisi. Nə qədər adam bıçaqlatdırıb bilirsiniz? Nə qədər adam öldürdü? Ölümünə güllə atdırıb, nə qədər adam döyüdürüb, ölkə xaricinə belə kimlər göndərir. Bu dəhşətdir. İki günə üzrxahlıq eləsin bütün tərəflərdən, o xanımzada məzəni olmasa hər şeyi yayınlayacaq. Hər şeyi yayınlayacaq. Ölkədə elə bir vəlvəl olacaq ki, ölkə elə bir sirkələnəcək ki, Qarabağ savaşı da 3-cü Qarabağ savaşı yaddan çıxacaq. Hamı İlham Əliyevin üzünə tüpürəcək. Hamı bu rejimə tüpürəcək. Hamı bu rejimin necə qan içən olduğunu görəcək. Sadəcə, çox xahiş edirəm. Görürsünüzmü, məxvi danışdım. Əlimdə olan faktları qoymadım. Hələ nələr gələcək. Burada bir körpə uşağın, xəstə uşağın taleyidir. Bir xanımın və bir neçə adamın silahlı atışması ola bilər. Ona görə dedim mən burada, dərhal və dərhal 2 gün ərzində üzrxahlıq, 2 gündən sonra ad, familiya, hər şey, əlimdə olan faktları 2 partiyaya efirə qoyacam. Bir partiyaya yerləşməyəcək, 2 partiya. 2 gün vaxt verirəm. Sadəcə sizlərdən də xahiş edirəm ki, insafən bu videonu paylaşın. Çox baxış olsa gedib ora çatacaq prezident aparatına. Vergilər idarəsinə, şöbə rəisinə, nigarın ərinə. Sağ olun, salamat qalın. Sabah Adil Əliyevdən gözəl çıxış eləyəcəm. Nastriyanəmiz düzələcək. Narahat olma. Hələ şokdayam mən. O xəbərləri duydum. Adil Əliyevdən, vilayətdən, Əlin Ağayevdən yenə deyəm. Belə şəhər gözləyirəm. Duysam mən adi hal. Amma belə bir adamın, o vəzifədə olan adamın belə qan içənliyi, Daxili İşlər Nazirinin polislərini belə bıçaqlatdırması. Ay, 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 nələr, nələr. Ölkənin hər yerində. Bay, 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 kimin arvadını qayırmaq istəyir? Əri qısqançdıq, arvadını vurub, ərini döydürmək. Land Cruiser-in içində seksi. Porno. Nə qarır, bu, bu devlətdir. Mafiya da, bu. Xahiş edirəm paylaş. Xahiş edirəm paylaş. Önəmli məsələdir. Bu çox dəyərli, bu bir neçə adamın həyatını xilas eləyəsi videodur, mən paylaşdım. Mesaj verdim, 2 gündə vaxt verdim. Sağ olun, salamat qalın.